Ölkəmizdə ürək köçürülməsi üçün hər şərait mövcuddur, lakin bəzi cihazlar var ki, təəssüf ki, çox bahadır. Düşünürəm ki, əsas hədəfimiz bu cihazların mövcudluğu və düzgün istifadəsidir. Bu sözləri Səhiyyə televiziyasında xüsusi buraxılışın qonağı olan Azərbaycan Kardiologiya Cəmiyyətinin sədri, tibb üzrə fəlsəfə doktoru Ülvi Mirzəyev deyib. Cihazların mövcudluğu və doğru istifadəsi və burada ən önəmlisi sui-istifadədən qaçınılması. Çünki sui-istifadə məsələsini biz əvvəldən həll eləyə bilsək, onun istifadəsi də daha asan olacaq. Məsələn, ikinci bir məsələ yüksək təzyiqli xəstələrdə renal denervasiya prosedurudur, hansı ki rezistent xəstə qrupumuz var, inadkar təzyiq olan xəstə qrupu var, hansında ki heç bir dərman və yaxud həyat tərzi dəyişikliyi kömək etmir. Onlarda xüsusi bir müdaxilə ilə böyrək damarının ətrafındakı sinirlərin ləvği ilə arterial təzyiqə daha yaxşı nəzarət əldə etmək mümkün olur. O sistem əslində mövcuddur. Şəxsən mən də onunla məşğul oluram və o xəstələrin, o pasientlərin o əməliyyatlarını, müdaxiləsini edirəm. Amma o texnologiyanın geniş mövcudluğu Azərbaycanda yayılması, Azərbaycanın hər yerində istifadə olunması və mümkünsə, yenə deyirəm, xüsusi seçilmiş xəstə qrupunda onun icbari tibbi sığorta tərəfindən qarşılanması ki, hər bir vətəndaşımız üçün əl çatan olsun. Bu cür texnologiyalar var. Ürək köçürülməsi məsələsi əslində onun üçün bizim ölkəmizdə hər şeyimiz var, cərrahlarımız var, o xəstələr nəzarət edəcək başqa həkimlərimiz var, reanimasiya komandalarımız var, kardioloqlarımız var. Həmçinin kardioloq bildirib ki, bu texnologiyalar Azərbaycanın istənilən bölgəsində, hətta mümkünsə xüsusi seçilmiş xəstə qruplarına icbari tibbi sığorta ilə qarşılanmalıdır ki, hər bir vətəndaşımız üçün əlçatan olsun.